Hər vaxtınız xeyir əziz bilgələr. Bu dəfə cahillər qrupu ilə, cahillər qrupunun adını dəyişib istəyirəm qoyam Xoşqədəm qrupu. Bu qrupumuzda növbəti bir dini müzakirənin ardınca multikulturalizmdən uzaq bir diyarda yerləşən bu qrupumuzla bu dəfə sizə dünyanın ən şıltaq dövrünü, yəni Almaniyanın 2-ci dünya müharibəsinə qədərki dövrünü və 20-30-un beynəlxalq münasibətlərini danışacağıq. Ümumiyyətlə, Almanya dərsində danışanda biz qayıtmalıq yenə 1-ci Dünya Müharibəsi dövründəki Almaniyaya. 1-ci Dünya Müharibəsi dövründə 17-ci ilə qədər hər şey yaxşı gedirdi. 17-ci aprelində hansı ki ABŞ müharibəyə daxil olur, Almaniyanın işıqlarını dibindən söndürür. Hətta bundan sonra deyir Almaniya nümayəndələri ABŞ-a müraciət edirlər ki, bəs bir təhəri gəldin, girdin müharibəyə, sənin gəlib müharibəyə girməyinə dinmədik, qarışmadıq. İndi müharibəni qurtarmaq istəyirik. Sülh yarat, sən təzə girmişsən, düşmənçinin yoxdur kimdənsə. Amma deyir, Almaniyanın bu təklifini ABŞ-ın prezidenti Woodrow Wilson rədd edir. Çünki artıq görürdü ki, Almanlar çökmək üzrədir. Deyir, niyə buradan geri qayıtmalıyam? Bundan sonra 18-ci ildə, xüsusilə də iyul ayında keçən 1-ci Dünya Müharibəsi dərsimizdə dediyimiz Marna döyüşü baş vermişdi. O döyüşdən sonra deməli, Almanlar məğlub olur. Artıq bu döyüşdən etibarən deməli, müharibənin taleyi həll olmuşdur. Yadıma düşmüşkən xəritəmizdə deməli Almaniyanı göstərək ki, biz Qərbi Avropa dövlətlərini əsas 3 böyük dövlətin üzərində daha çox xəritələrdə görürük. Burada İngiltərə ilə demək olar paralel xəttdə yerləşən Almaniya dövlətidir. Almaniyanın solunda yerləşən Fransadır. Almaniyanın sağında yerləşən bəzən uşaqları çaşdıran məqam budur. Bəzən adətən öyrəşmişik ki, biz Almaniyanın üstündə rəqəm qoyub verirlər. Amma bəzən Almaniyanı boş bıraxıb, onun sağındakı Polşanın üzərində rəqəm qurub verirlər. Yəni, biz bir dənə böyüklüyünə görə diqqətli olmalıyıq ki, Almaniya ilə Polşanı bir-birindən ayıra bilək. Bunun ardınca dedi ki, 18-ci ildə Almaniyada əhalinin sosial vəziyyəti də pis idi. Çünki 1-ci Dünya Müharibəsində yaranmış qarışıqlıq olsun, müharibənin ölkəyə təsiri olsun, xarici hücumların qarşısını almasındakı sərfiyyat olsun, bunlar hamısı iqtisadi cəhətdən ölkəni yaralamışdı. Belə bir vaxtda əhali də, məsələn, tutaq ki, fəhlə burjuaziyası olsun, kənd təsərrüfatı sayəsində narazılıqlar yüksəlir. Yəni, sosial narazılıq artmışdır. Bu narazılığın qarşısını almaq üçün hətta hökumət qərar da qəbul edir. Hansı ki, deyir ki, yaxşı siz üsyan eləməyin, iki şərtlə sizə güzəşt eləyərik. Bir deyir, amnistiya elan eləyək, siyasi amnistiya. İkincisi qərarda o olur ki, deyir, hökuməti parlamentin qabağında məsuliyyətli eləyək, yəni ki, parlament işimizi həll eləsin. Amma deyir, bu qərarlar belə kömək eləmir xalqın üsyanına. Belə bir vaxtda, 18-ci il noyabrında, Alman hökuməti fikirləşir ki, imperator fikirləşir ki, bu dəmdə Kil limanındakı əsgərləri İngiltərənin üzərinə göndərmək lazımdır ki, bəlkə İngiltərəyə qalib gəldik donanması cəhətdən. Və bundan sonra bəlkə əhalinin fikri inqilabdan yayındı. Amma işlər tərsinə gedir. Belə ki, Kil limanındakı hərbiçilər qiyam eləyirlər, noyabrın 3-ündə, bilmirəm günü var yoxsa yox, qiyam eləyirlər və bu qiyamdan sonra artıq Almaniyada burjuanın inqilabına saniyələr, günlər qalır. Hansı ki, bu gün gəlir 9 noyabrda yetir və noyabrın 9-cu günündə Almaniyada inqilab baş verir. Baxın, Almaniyada inqilabın nəticəsində, yəni 18-ci noyabrın 9-unda və 1-ci Dünya Müharibəsinin gedişindədir, müharibə dövründədir. Bunun nəticəsində Almaniyada monarxiya devrilir, Almaniya tarixində ilk dəfə olaraq respublika elan olunur. Baxın, ona görə noyabrın 11-də artıq müqaviləni imzalayan dövlət Alman imperiyası deyil idi, Alman respublikası idi. Yəni, mən sizə keçən dəfələrdə bunu demişdim, təkrardan vurğuluyuram ki, sizə uyğunluq gözlənmişdir, yaxud pozulmuşdur bir şey düşsə, deyə bilər ki, məsələn, müharibə bitmişdir Almaniya imperiyasının müqavilə imzalaması ilə. Bu səhvdir. Alman Respublikası imzalamışdı. Çünki noyabrın 11-də artıq Respublikaydı. Və müharibə nəhayətində bitdi, keçdilər 19-cu ilə. Hansı ki, 19-cu ildə Paris konfransı çağırılır. Paris konfransının gedişində 19-un iyununda bunlarla Paris müqaviləsi imzalanır. Və eyni tarixdə, iyunun 31-də 19-cu ildə Almaniyada Weimar'da konstitusiya qəbul olunur. Bu konstitusiya Almaniyanın yeni konstitusiyası idi və bu konstitusiyanın qəbul olduğu yerin adı ilə bağlı. Almaniyada 19-dan 33-cü ilə qədər olan dövrü Weimar Respublikası dövrü adlanır. Yəni, sizə deyə bilər ki, məsələn, Weimar Respublikası dövründə baş verməmiş hadisəni seçin. 19-un iyununun 31-nə qədər olan tarixə baxasan, məsələn, Kompiyen meşəsində müqavilənin imzalaması Weimar Respublikasına düşmür.
Həmçinin 33-dən sonrakı dövrdəki hadisələr də düşmür. Hitlerin Führer seçilməsi olsun, nə bilim, Streza konferansı və s. hamısını bayağı indi birazdan sayacağım. Bunlar düşmür. Bunlara da diqqət etmək lazımdır. Bəs bu konstitusiyada nə deyirdi? Əslində bu konstitusiya formal olaraq Almanya imperiya quruluşunu saxlayır. Sadəcə Reichstag, Reichskanzleri yaradır, yəni baş nazir və parlament vəzifəsini yaradır. Sadəcə 71 konstitusiyasından fərqli olaraq deyir, burada demokratik azadlıqların verilməsi məsələsi də gündəmdə idi. Bax 19-cu ildə Almanya'nın müqavilə imzalamasından sonra hələ də Almanya'da sosial narazılıqlar özünü göstərdi. Uşaqlar, yadınızda saxlayın ki, həmişə mənfi bir şeylər olan yerdə müxtəlif fikirlərin meydana çıxmağına qəşən şərait yaranır. Məsələn, Almanya'da sosial narazılıqların olmağı müxtəlif ideoloji nümayəndələrinin Almanya'da aktivləşməsinə gətirib çıxartmışdı. Məsələn, bunlardan olsun nasistlər olsun, kommunistlər olsun, liberal demokratlar olsun, sonra sosialistlər olsun. Bunların hamısı hakimiyyət uğrunda mübarizəyə başlayıblar. Və bu mübarizənin gedişində 20-ci ildə yaradılmış partiyalardan biri də Nasional Sosialist Partiyası idi. Yəni bizim faşist dediyimiz söz əslində faşistlər İtalyanlara aid bir şeydir, Almanlarda nasist partiyasıdır. Nasist partiyasının sonrakı dövrdə başçısı Adolf Hitler olur, amma ilk yaradan da Adolf Hitler deyil idi bu partiyanın başçısı. Sonrakı dövrdə sadəcə Adolf Hitler olur bunun başçısı. Demək istədiyim məsələ nədir? Bu dövrdə hələ indi nasistlərin girişindən haqqında geniş danışmağın mənası yoxdur. Biraz Weimar Respublikasından danışaq, işlərimizi qayda salaq, sonra keçərik ora. Ümumiyyətlə, biz beynəlxalq münasibət dərsində demişdik ki, 22-ci ildə Rapallo sazişi imzalamışdı Genua konferansında. Almanlara iqtisadi cəhətdən baskı göstərməyən qarşısı alınmışdı. Sonra amma bu dövrdə yenə də Almanların düzdür, yaxşılaşma dövrünə yavaş-yavaş yaxınlaşırdı, amma problemləri var idi yenə. Məsələn, 23-cü də Almanların bu təzminat məsələsi həll olunmurdu da. İndi bunu beynəlxalq münasibətlərdə geniş danışacağam. Rur böhranı baş vermişdi. Fransızlar Belçika qoşunlarının bir yerdə Almanlara qoşun yeritmişdi. Alman Belçika ilə Fransa Alman ərazisində qoşun yeritmişdi. Bax məsələn, sonra ABŞ ənənəvi siyasətin yeridir. Bu haqqında da geniş danışmışam sizə ki, Almaniyanın bir dəfəlik söhməyinin qarşısını almaq üçün 24-cü ildə Davos planı hazırlanıb. Davos planı nəyə köklənmişdi? Davos planında deyirdi ki, Almaniya ABŞ borc verməlidir və Almaniyada yeni pul dövriyyəyə gələnə qədər, yəni dəyərsiz pul dövriyyədən çıxarılana qədər Almaniyanın uzadılmalıdır. Yəni Davos planını qəbul edilməkdə məqsəd o idi ki, təzminatın verilmə vaxtı uzadılmalıydı. Bu Weimar Respublikasının qızıl dövrü 24-29-cu illərə əhatə edirdi. Bu dövrdə, bax buradan da sual sala bilər az sizə. Weimar Respublikasının qızıl dövründə baş vermiş hadisəni seçin. Məsələn, Rur böhranı düşməyəcək ora. Ona görə orada diqqətli olmaq lazımdır. Amma məsələn, Locarno konferansı düşər 25-ci ildə. Çünki baş tutubdur, Almanlar iştirak edibdi. Əvvəl danışmışam Locarno konferansından, Reyn Paktı imzalanıbdı. Reyn Paktı da Almanlara müsbət, belə deyim ki, qazanslar gətirmişdi. Bunun ardınca 26-cı ildə Almanlar Millətlər Cəmiyyətinin üzvü oldu. Bunun ardınca bu, belə deyim ki, Weimar Respublikasının qızıl dövrü bu qədər kifayətdir. Sonrakı dövrdə vəziyyət biraz dəyişir. Məsələn, 30-cu illərdə, tutaq ki, bu qayda nasional sosialistlərdən danışmağa. Nasional sosialistlərdən danışanda onu qeyd eləməli ki, bu dövrdə dedim ki, hərə harda tutdu bir dənə qiyam qaldırırdı. 23-cü ildə Hitlerin tayfası bir dənə də pivəxana qiyamı qaldırır. Amma bu pivəxana qiyamı məğlubiyyətlə nəticələnir, Hitleri həbs edirlər. Uzun müddət həbsdə qalmır, səhv eləmirəmsə 7 ay göstərməlidir həbs müddəti. 7 aydan sonra çıxır, amma həbs müddətində o Mein Kampf əsərini yazır, yəni mənim mübarizəm. Artıq Hitler həbsxanadan çıxandan sonra əvvəl kimi bir hörmətsiz əyyaş hesab olunmurdu, artıq bir ideoloji nümayəndəsi idi. Ona görə onun belə deyim ki, fikirləri artıq qiymətli olmağa başlayır. Hitler əvvəlcə, belə deyim ki, seçkilərdə biraz demokratik girişimlər edirdi. Məsələn, deyir ki, o seçkilərdə hələ bir sıra vədlər vermişdi. Aqrar qanunu qəbul edəcəyik, yəni torpaqların paylanılması məsələsi, işsizlər işsizliyin aradan qaldırılması məsələsini həll edəcəyik, valyuta məsələsini həll edəcəyik. Bu kimi təkliflərindən gəlirdi ki, o əhalinin diqqətini çəkə bilsin. Hətta 32-ci il seçkilərində deyir qalib gəlib, 33-də hökumət yaradırlar. Amma bax, 33-də hökumət yaradana kimi bir də deyir ki, bu fəhlə ittifaqlardır, olsun partiya nümayəndələrinin, yəni demokratik quruluşların qorunacağı vədini verir. Amma o ki, hakimiyyətə gələndən sonra əvvəl koalisiyalı hökumətlə gəlmişdi. Yəni koalisiya nədir? Bir neçə partiyanın birləşmiş halında yaranmış hökumət idi. Amma sonradan deyir, işlərin qaydasını dəyişir. Xüsusilə də deyir, o dövrdə, 33-cü ildə, düz onun ili yazmır.
O dövrdə deyək ki, xalqı və dövləti müdafiə etmək adlı bir qanun qəbul olunur. Bu qanunun nəsə Hindenburg qəbul edir də, bunu yəni prezident qəbul edir. Bu qanunun qəbul edilməsinin nəticəsində artıq o başlayır öz düşmənlərinə qarşı mübarizə aparmağa. Məsələn, o dövrdə Reichstagın yandırılmasını bəhanə edib kommunistlərə qarşı mübarizə aparır. Bir də bir şey yadıma düşdü, onu qeyd eləmək istəyirəm ki, Weimar konstitusiyasında bayaq yadına çıxıb Almanyanın quruluşu haqqında danışmamışam. Orada deyir ki, Almanya federativ dövlət olur, parlamentli prezidentli respublik olur. Yəni, bu biraz qarışıq yazılır, parlamentli prezidentin nədir? Parlamentli respublik olur. Yəni, əsas işi baş nazir həyata keçirir, Reich Kansler. Prezident vəzifəsi sadəcə, belə deyim ki, indi Ermənistanda nə tərcih elədir, yəni bəzi qərarların təsdiqi məsələsinə baxırdı ancaq prezident, əsas işi baş nazir həyata keçirir. Bu, 33-cü ildən etibarən Hitler görür ki, hakimiyyət bunun əlinə keçir, başlayır ki, qaydaları dəyişməyə, bayaq bu haqda danışdım. Bu qaydaların dəyişməsi fonunda artıq Versal, deyim ki, Vaşinqton sistemi iflasa uğruyurdu. Versal Vaşinqton sisteminin qaydalarını dəyişməyi səbəbinə millətlər cəmiyyətindən Hitlerə narazılıqlar gəlir. Hitler bu narazılıqların qarşılığında 33-cü ildə, yəni Almanya 33-cü ildə millətlər cəmiyyətini tərk edir. Almanyanın millətlər cəmiyyətini tərk eləməsi artıq müharibənin yetişdiyinə dair bir fikir yaradır insanlarda. Hansı ki, 34-cü ildə Führer seçilir Hindenburgun ölümündən sonra, yəni bütün hakimiyyət bunun əlindədir. Öndər mənasını verir Führer. Bundan sonra konkret fəaliyyətə keçir də. Bax, məsələn, kommunistləri dediyim, yahudilərə qarşı zorakılıq tədbirləri həyata keçirilir, çox təəssüf ki. Hitler əslində özü hakimiyyəti ələ alandan sonra yahudilərə qarşı, belə deyim ki, zorakılıq tədbirlərini həyata keçirir. Prosto bir dənə eşitdiyim rəvayətə görə Hitlerin dəsən həkimi yahudi olub. Ya həkim idi, ya bilmirəm. Rəsim əlimi səndən işləm. Mənim alımda həkimi qalıbdır, ona görə elə bilirəm. Deyəsən, deyir ki, bütün yahudiləri öldürəcəm səndən başqa. Sən yaxşı adamsan, deyir. Sən nə deydin? Hə, ona görə, hə, onda yahudilərə qarşı formalaşması səbəbi oydu. Amma o dediyim məsələ cümanlıdır. Onu dəqiqləşdir, baxdan yazaram, görüm. Rəsim müəllimidir. Yoxsa həkimi, səsimi batırır. Hitlerdən danışam deyən. Həyəcanlandım. Bundan sonra, hə, 33-cü ildə gördüyü işlər, 34-cü ildə gördüyü işlər, dedim ki, nəticə olaraq Versal millətlər cəmiyyətini tərk eləmişdi və Versal sisteminin iflasa uğradığını konkret göstərən şey, deməli, bunun 35-ci ildə silahsızlaşmanın ləğvi haqqında belə deyim ki, tədbirlər görməyin ardınca Reyn-dən qoşunu çıxartmaq oldu. Daha doğrusu, Reyn-ə qoşun yeritmək oldu. Hansı ki, biz Versal müqaviləsində demişdik ki, Reyn silahsız bölgə olmalıdır. Bu, Reynə qoşun yeritməklə Versal Vaşinqton sistemi tamamilə iflasa uğradı. Hə, bir də hansı qərarlar ləğv olunmuşdu Versalda? Məsələn, biz Versal müqaviləsini keçəndə orada deyir ki, baş qərargah buraxılmışdı, bu bərpa edir. 100 minlik məhdudiyyət var idi, məhdudiyyəti aşır. Sonra könüllü prinsipi var idi, məcburi xidmət elan edir. Sonra bir sıra silah, belə deyim ki, istehsalına başlayır çox tərəf. Bu da Almanyanın iqtisadi gücünü artırır. Həm də hərbi istehsal gücünü artırır. Almanya artıq güclü dövlətə çevrilir. Və bundan sonra bu dövrdə başlayır xarici siyasətdə bir sıra dövlətlərlə həm dostluq müqaviləsi, həm də düşmənçilik fikirlərinin yaranması. İndi mən ehtiyatdan deyim ki, bu yahudilərə qarşı qırğının törədilməsi 38-ci il noyabrın 9-u 10-undu, amma bilmirəm indi burada yazıblar. Onu da tarixə iki adla düşübdü. Billur gecə, bir də sındırılmış vitrinlər gecəsi. Bu barədə bir dəqiqəli short videosu çəkmişdim. Buradan da ona mesajım göndərdik. Hə, sonra xarici siyasət məsələsindən danışanda nələri qeyd eləməliyəm? Onları qeyd eləməliyəm ki, məsələn, bax, 36-cı ilə 1-ci İtaliya ilə müqaviləmiz. Əslində, 1-ci bundan İtaliya münasibətləri o qədər yaxşı deyil idi. İndi beynəlxalq münasibətlərdə vaxtı geniş danışacaq. 36-da bir dəfə İtaliya ilə müqavilə imzalayır, sonra 36-cı ilin oktyabrında İtaliya ilə imzalayır, noyabrında Antikomiterin paktı imzalanır Almanya ilə. Yaponiya arasında sonra İtaliya qoşulur, Macaristan qoşulur, İspaniya qoşulur. Sonra, deməli, bu Avstriyanı anşülüz eləməsiz ad məsələlərinin hamısının beynəlxalq münasibətlərdə ətrafı geniş danışacağım. Amma ikinci səfər anşülüz, yəni dins yolu ilə birləşmə deməkdir. İkinci səfər 38-ci idi Avstriyanı dins yoluna tamamilə birləşdirir. Bu dövrdə əslində, bax, sırf bu danışdığım hissəni beynəlxalq münasibətlər dərsində tamam bizə danışacağım. Bəlkə elə buradan Almanya dərsini dayandırım.
beynəlxalq münasibətlər dərsinə başladım. Çünki bir şeyi iki dəfə demək istəmirəm də. Onda da nəyisə unudacağım. Daxili siyasət Almanya bu dövr haqqında bu qədər danışmaq kifayətdir. Xarici siyasət 20-ci illər olduğu üçün elə əvvələ çəkilib bir də təzədən başlayıram. Beynəlxalq münasibətləri 20-30-cu illər. Beynəlxalq münasibətlər dərsində danışanda birinci başlayırıq Cenya konfransından, Rapallo sazişindən. İndiyə qədər ən qədər dərsdə danışmışam. Rahat 2-3 dərsdə bu barədə danışmışam. İndiki dərsdə bir də danışdım. Sonra 25-ci də Locarno konfransıdır. Locarno konfransında yenə dedim ki, bayaq da dedim, ondan əvvəlki dərslərdə demişdim, yenə demişdim. Sonra 26-cı ildə Almanya Millətlər Cəmiyyətinə qəbul olmasıdır. Sonra 28-ci ildə nədə onadır? Brain-Sherlock Pact-ın yaradılmasıdır. Onun haqqında da danışmışam. 29-da SSR-in qoşulması haqqında danışmışam. Bax, ümumiyyətlə 29-cu ilə qədər dünya dövlətləri arasında əmin-amanlıq dövrüydü. Yəni dostluq dövrüydü. Amma əmin-amanlıq dövrü nəyə görə başa çatmışdı? 29-cu ildə böyük böhran başlayır ABŞ-da. Bundan sonra dünya dövlətləri xam mal ehtiyatını artırmaq üçün bir-birlərindən mübarizə aparmağa başlayırlar. Dedim, yəni, böyük böhrandan sonra proseslər get-gedə gərginləşir. Məsələn, ondan sonra dövlətlər arasında münasibətlər pisləşməyə başlayır. Məsələn, birinci başlayım Avropa söhbətlərindən. Bax, Avropada prosesdə əsas dələduzlar hansılar idi? Biri İtaliya idi. İtaliyada Mussolini var idi hakimiyyətdə. Biri elə Hitler idi. Burada da Almanya'da da yəni Hitler hakimiyyəti. Bu İtaliyalı Mussolini nə etmişdi? 23-cü ildən etibarən deyir ki, İtaliyalı Mussolini, bunu da danışmışam, yox, yenə danışım. 23-cü ildən etibarən, bax, Liviya ərazisini göstərirəm burada. Liviya ərazisində özbaşınalıqlar edir. Bu da əslində Versal Vaşinqton sisteminin boşluğunu göstərirdi. Amma sonra 31-32-ci illərdə buna Liviya ərazisində Ömər Muxtar üsyan eləyir, azadlıq mübarizəsinə başlayır. İtaliya orada qan tökür, Ömər Muxtara qarşı həm də ki, kimyəvi maddəli silahdan istifadə eləyir, amma Millətlər Cəmiyyəti yenə susur. Bu da onun yenə boşluğu olduğunu göstərirdi. Bundan sonra Efiopiya ərazisini xəritədə qeyd edirəm. 35-36-cı illərdə Efiopiyanı işğal eləməyə cəhd edir. Bunun Efiopiyanı işğal eləməyə cəhdini deməli, Fransa ilə Britaniya xoş bəyənmir, xoşuna gəlmir. Ondan sonra bu fikrini dəyişir artıq Mussolini. Artıq gedir Hitlerlə dostluq eləməyə. Burada bir dənə unutduğum məqam var idi. Bayaq demişdim, deyəcəm, indi unutdum. Nədir? Avstriyanın Anşülüzü məsələsidir. Anşülüz dedim ki, birləşməkdir. Deməli, kişinin özü, Hitlerin özü aslında Avstriyalıdır, amma Alman. Qutlar vasitə belə bir səhnə var. Siz bilmirsiniz yəqin ki, böyük İskəndər var orada, İskəndər böyük. Qızına deyir ki, ən tanıdığın, ən çox tanıdığın Alman kimdir? O da deyir ki, Hitler. Deyir ki, sən ən mənim tanıdığım məşhur bir Almanı oxşursan. O da deyir Hitlerə, deyir hə. Deyir ki, Hitler Alman deyil, geri zekalı. Əslində, çox təəssüflənirəm mən İskəndər bəy üçün. Çünki Hitler Alman idi. Məsələ bilirsiniz nədir? Avstriya dövlətdir. Hansı ki, biz bugün, məsələn, Türkü düzdür. Bizim dövlətimiz nədir? Azərbaycandır. Amma Qazaxıstandaşlar da Türkdür. Deməli, bizim etnik kökümüz Türkdür. Amma dövlətimizin adı fərqlidir. Onlarda da vəziyyət elə idi. Almanyalılar da Türküydü. Almanyalılar da Alman idi, Avstriyalılar da Alman idi. Biz onu 19-cu əsrdə deyirdik, yaxud Prusiya-Avstriya müharibələri. İndi İskəndər bəy orada senarini düzgün yazmırlar deyin, xərç deyirlər. Çox təəssüf edirəm ona görə. Orada İtaliyyət köpürü olan əvvəzləşmə, İndi köpürü olan şəhəni? Ola bilər. Liviya əlində idi, onsuz da. Ola bilər ki, sırf oradan yox, buradan da yanaşa bilər. Hə, dəniz ağalığı da ola bilər. Anşülüz məsələsindən danışanda onu deyirdim. 34-cü ildə birinci Anşülüzü həyata keçirir. Amma deyir ki, Mussolini onda hələ bıraqda ölüb də Hitlerlə. Qoşunlarını yığır Avstriyanın qapılarının ağzına deyir ki, içəri girsən ot deyəcəm buralara. Hitler deyir, yaxşı, bu nə aqressiyadır, bu nə belə eləyir? Çəkir, çıxır, gedir. Çıxır, gedir, amma sonra 34-cü ildə Mussolini bir dənə Streza konferansı təşkil edir. Yığır hamını ora. Hamı dəyəndə kimdir? 3 dənə dövlət səhv eləmirəmsə. Britaniya idi, Fransa idi, bir də özü idi İtaliya. Yığır nədir? Deyir ki, gəlin zəhmət çəkin, bu Almanyanı siz qudurtmusunuz. Zəhmət çəkin, indi uşağınıza yəyədir. Elə, abaq rəis istədi, bu gəlib güləcək Avstriyaya. Elə şey olar, elə mənə Bostanıma girir, mən də dillənməyim.
Ha bundan sonra yani geçin demek istediğini anlamak bu Avusturya'nın burada erazi köylüğünü tanıyırlar. Ama bir yıl yarım sonra, Almanya'yla dost olandan sonra diye ki, sen ne edilsen yaxşı edilsin. Bunlar bayağı dedim 36. da birinci müqavilədir, sonra antikomiterindir, bunları bayağı dedim. Varsa Japonya hissəsində keçib danışmaq istəyirəm. Bax 29-cu ildən itibarən beynəlxalq aləmdə dedim bəyə böhran baş verir. Böhranın ən böyük yansıdığı dövlət Yaponiyadır. Niyə? Çünki Yaponiyanın ərazisi balacadır. Xammal mənbəyi yoxdur. Buna yeni ərazi lazımdır. Ona görə 31-ci ildə Çinin şimalındakı Manzur ərazisinə qoşun çıxardır. Və burada 32-ci ildə oyuncaq Manchjor Go dövlət yaranır. Bir dəfə haransa müəllim imtahan idi, mən girmişdim imtahana. Nə tərs oldu, mənə sual verdilər, bundan verdilər. Ya imtahanda əlimdə yaz yazırdım, ya deyəsə müsahibə idi, nə isə. Dedilər ki, Manchjor Go dövləti hansı dövlətdən oxşar xüsusiyyətdir? Dedim, nə mənada hansı dövlətdən oxşar xüsusiyyətdir? Dedi ki, bəs oyuncaq dövlət yaranması. Məndə də biraz həyəcan var idi, onda qarşımdakı indi baxmadı, nə qədər seçirlər də səni. O gözümün qabağına bax bütün kitab belə tap-pataraf keçir. Gəl indi 2 dənə kitabın içərisinə tap görüm. Hansı oyuncaq dövlətin oxşar xüsusiyyətdir? Baxırdı tapamadım. Dedim ki bilmədim. Hansıdır deyə bilim. Qayt deyir ki Qondarma Qarabağ, Dağlıq Qarabağ. Belə baxdım sizə. Bir yandan özümə əsəbləşdim. Bir yandan buna əsəbləşdim ki bu nə sualdır versən sən? Utanmırsan? Yəni ki Ermənistan Qarabağda yaratmış da Qondarma bir dövlət. Güya ki mən deyiləm, onlar özü müstəqil olub. Belə məntiq zətdən şuur altında düz deyir, ortaqlıq var. Bunlar da, Yaponlar da elə eləmiş də. Dövlət yaranmışdı burada 32-ci ildə. Yaponlar deyir ki, mənlik deyil, onlar müstəqil dövlətdir. Sözüm var, ged onlarla danış. İndi Ermənistanda elə deyirdi axı, Paşinyan da elə deyirdi də. Amma orada təbii ki, mən onu öz tərəfindən çıxış edəndən, o müəllimi söydüm içimdə. Amma indi sonra, orada amma görsən, o mənə xeyir oldu, maarifləndi. Və bugün bu sualı çıxartmama kömək olur. Ona görə sizə də məsləhətim olur ki, bazardığınız qədər imtahanlara girin. Bazardığınız qədər imtahanlara girin ki, mənim özüm də bu dəqiqənin özündə harada gördüm ki, məsələn, filan kursda müəllim imtahanı var. Halbuki mən o kursda işləmək istəmirəm də. Gedirəm, girirəm imtahana. Deyirəm ki, qoy gedim, girim imtahana. Birinci növbədə mən o imtahanda yeni beyinləri tanımış olacam. Görüm ki, mənim görmədiyim suala kim hazırlaya bilir? Fərqli yanaşma. İkincisi də ki, öz boşluğumu bilmiş olacam ki, görüm mən haranı yaxşı bilmirəm ki, mən oranı gedib bir də işləməliyəm. Ona görə sizə də tövsiyə edirəm. Nə qədər bazarsız imtahana girin. Efiopiyanı işğal elədik. Efiopiyanı işğal elədik. İspanya məsələsinə gəlmişdim. Strezan danışdım, İspanya danışdım, sonra onun üzərinə keçərəm. Hə, bu İspaniyadakı vətəndaş müharibəsi İkinci Dünya Müharibəsinin əyaq səsidir. Özdə kablok 12 santı. Tak tak tak. Neçənci illərdə baş verib? 36-39-cu illərdə. İspaniyanı xəritədə göstəririk. Məsələ nə idi? 36-cı seçkilərində İspaniyada xalq cəbhəsinin nümayəndələri, respublika dəstəkçiləri qalib gəlmişlər. Amma Hitler istəyirdi ki, İspaniya ərazisini öz tərəfinə keçirsin də. Ona görə də burdakı faşistləri dəstəkləyir. Burada da Franco idi faşistlərin başçısı. Bilmirəm adı var, yoxsa yoxdur. Buna görə də 37-ci ildə İtaliya ilə Almanya bir yerdə İspaniyaya qoşun çıxardır. Franco qalib gəlir nəhayətində və 39-cu ildə İspaniyada diktatura yaranır. Bəs yaxşı, hansı dövlət idi bəs bunu dəstəkləyən? Respublikaçıları dəstəkləyən dövlət SSRİ idi. Çünki bu dövrdə bir-birlərinə qarşı ideologiya savaşları var idi. O dəstəkləyir. Sonra gəlir 38-ci il hadisələrinə. 38-ci ildə Anşülüz həyata keçir. Almanya şeyi birləşdirir özünə. Bunun ardınca Sudet vilayətinə namizədliyini irəli sürür. Hitler deyir ki, Çexoslovakiyanın Sudet vilayəti mənşəyi cəhətdən Almandır. Cəmaat Almandır. Mən də dövlətə birləşmək istəyirəm. Buna görə də 38-ci ilin sentyabrında Münhen konfransı keçirilir. Münhen konfransı, deməli, Almanyada keçirilib Münhen konfransda. Münhen konfransında İtaliya, Almanya, Britaniya, Fransa yığışırlar. Nə qərara gəlirlər? Qərara gəlirlər ki, sakitləşdirmə siyasəti yeritsinlər. Və bu sakitləşmə siyasətinin nəticəsində Almanyanın Südet vilayətinin işğalına göz yumurlar. Almanyanın Südetin işğalına göz yummaqları sonra 2-ci Dünya Müharibəsində bunlar üçün 1-5 zərər var. Niyə? Çünki dünya dövlətləri içərisində bu aparıcı dövlətlərə qarşı inam sarsılır. Və Almanya 39-cu ildə Çexoslovakiyanı tamamilə ələ keçirir.
Bax sizə deyir ki, Almanya haran işğal eləmişdi. İlk dəfə deyir ki, Almanlar yaşamayan əraziydi o. O da 39-cu ildə Çexoslovakiyanın işğalını başa çatdırır. Bax Sudeti götürmürsüz ha. Sudetdə Almanlar yaşayırdı. 38-i götürmürsüz yəni. Amma 39-u götürürsüz. Çünki orada Almanlar yaşamır. Sonra danışmaq istəyirəm 39-un hadisələrindən. Məsələn 39-cu ildə Almanya ilə İtaliya arasında Polad paktı imzalanmışdı. Polad paktdan sonra İtaliya işğalları genişləndirir və 39-cu ildə Albaniyanı işğal edir. Onun ola bilsin ki yerini dəyişik yazar. Birinci Albaniyanı işğal edir, sonra Polad paktı yazar. Hə? Albaniyanı. Avropadakı Albaniyanı. Hansı ki 1913-də yaranmışdı. Sən yadına çıxar yəqin. London konfransına görə. Sonra 39-cu ildə Molotov-Ribbentrop paktı imzalanmışdı. Mən onu SSR-də də danışmışam, geniş danışmışam. Burada məncə danışmağa çox ehtiyac yoxdur. Amma mən burada nəyisə danışmamışamsa, deyirəm ki, filan dəstə danışmışam. Mən onu dənə-dənə soruşacağam, amma vaxta qənaət eləmək üçün mən burada. Mən onu dənə-dənə soruşacağam sizdən. Siz bilirsiniz ki, necə də mülayim adamım. Sonra 39-cu ildə digər məsələ nə idi? 40-ın sentyabrında növbəti üçlük müqaviləsi imzalanır. Almanya, İtaliya, bir də ki, Yaponiya. Və bundan sonra deyib, bir sıra dövlətlər də qoşulur bu. Artıq bu üçlük müqaviləsinin imzalanması 2-ci Dünya Müharibəsinin gelişində baş vermişdir. 40-ın sentyabrdır, yaxud payızıdır çünki. Bir də ki, bu SSR-in məsələsi var ki, SSR-i 34-də Millətlər Cəmiyyətinə qəbul olmuşdu. Amma 39-cu ildə Finlandiyanı işğal eləmək istəyinə görə SSR-i Millətlər Cəmiyyətinə qovulur. 39-un dekabrında. Əziz bilgələr, xoş qədəm qrupumla bugünkü dərsimizi yekunlaşdırıram. Sabah bu qrupla 2-ci Dünya Müharibəsinin ərəfəsinin sonuncu dərsimiz İngiltərə ilə ABŞ-ı çəkirik, ABŞ-ni. Çalışın siz xoş qədəm qrupunun üzvü olmayın. Gecəniz xeyir.